Salam, hər vaxtınız xeyir olsun, real tamaşaçılarımız. Real vaxtın bugünkü qonağı Azərbaycan Xarici Siyasət İdarəsinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyevdir. Hikmət müəllim, xoş gəlmişsiniz. Xoş gördük, Nəzmə. Hikmət müəllim, biz Azərbaycana qarşı olan bu təzyiqləri bir neçə formata bölmüşük. O formatlardan biri də Azərbaycanın beynəlxalq səviyyədə olan proyektlərinə, layihələrinə müxtəlif istiqamətlərdə təzyiqlərlə bağlıdır. Azərbaycanın Xarici Siyasət İdarəsinin olaraq bu istiqamətdə son işlər nədən ibarətdir? Çox sağ olun, Nəzərim. Hal-hazırda dünyada dezinformasiya, saxta xəbərçilik, hibrid müharibə kimi konsepsiyalardan danışırlar. Sanki bunlar yeni yaranmışdı. Amma təəssüflə qeyd etməliyik ki, Azərbaycan Respublikasının, Azərbaycan dövlətinin öz müstəqilliyini əldə etməsi və müstəqilliyimizin təşəkkülü prosesində ta ilk günlərdən biz bu kimi kampaniyalarla üzləşmişik. Bu üstlər Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi kontekstində erməni lobbisi və onları dəstəkləyən dairələr tərəfindən ölkəmizə qarşı davamlı sürətdə aparılmışdır. Ona görə də heç təsadüfi deyil. Bu kimi kampaniyalar ölkəmizə qarşı yenə də aparılır. Bunların da kökündə bir sıra məqsədlər durur. Yəni bu məqsədlərdən də biri Azərbaycanın müstəqil xarici və daxili siyasət yürütməsidir və bu siyasətin kökündə də Azərbaycan xalqının milli maraqları dayanır və ölkəmiz öz milli maraqlarından çıxış edərək beynəlxalq müstəvidə siyasətini davam etdirir. Həmçinin burada xalq və iqtidar birliyidir, xalqımızın əzmidir. Yəni bu kimi faktorlara qarşı bəzi beynəlxalq dairələr tərəfindən müxtəlif əsaslarda və bu həmçinin müxtəlif tezliklərdə ölkəmizə qarşı kampaniyalar aparılır. Amma biz bunları faydasız və lüzumsuz bir addımlar görürük. Azərbaycanın yürütdüyü siyasət qəti və məzmunlu xarakter daşıyır və bu siyasətin kökündə də Azərbaycan xalqının bəyək qeyd etdiyimiz kimi maraqları durur və Azərbaycan bu siyasətini bundan sonra da davam etdirəcəkdir. Erməni lobbisinin, yəni o format olaraq, təzyiq vasitəsi olaraq qeyd etmək istəyirəm ki, erməni lobbisi siz özünüz də qeyd etdiyiniz kimi çox ciddi işlər görür. Müxtəlif sənədlərin qəbulunda hətta çox təpkilər göstərilir erməni lobbisinin təsirini təbii ki, müəyyən dairələr. Bax, bu konkret olaraq sistemləşdirilibmi bu istiqamətindəki bizim adekvat münasibətimiz, mübarizəmiz? Tamamilə nəzərim. Yəni ölkəmizin xarici siyasətində, daxili siyasətində ümumiyyətlə bu ümumxalq bir məsələsidir. Yəni Ermənistan Azərbaycana qarşı davam edən təcavüzü və bu təcavüzün fonunda da erməni lobbi dairələri müxtəlif ölkələrdə fəaliyyət göstərərək və müxtəlif dairələr tərəfindən də dəstəklənərək ölkəmizə qarşı bu kimi fəaliyyətlərini həyata keçirməkdədirlər. Ona görə də onlara qarşı aparılan cavab tədbirləri də əlaqələndirilmiş xarakter daşıyır və vahid bir strategiya əsasında həyata keçirilir. Yəni bunun kökündə də ilk növbədə Azərbaycan öz tərəfindən obyektiv həqiqətləri təqdim edir. Yəni, çünki bizim mövqeyimiz ədalətə, haqqa əsaslanır. Azərbaycana qarşı təcavüz törədilib və 1 milyona qarşı soydaşımız, vətəndaşımız etnik təmizləməyə məruz qalmışdır. Ona görə də biz beynəlxalq norm və prinsiplərindən, obyektiv faktlardan çıxış edərək bu kimi məqamlar və məramları beynəlxalq ictimaiyyətin diqqətinə çatdırırıq. Yəni, məsələyə gələn başqa bir rakursdan bir daha da baxaq. Məsələn, erməni lobbisi və Ermənistanın məqsədi nə idi bu Qarabağ məsələsini başlayanda? Onlar sanki düşünürdülər ki, Azərbaycan ərazilərini işğal etməklə və bu işğalı təcavüzün nəticələrini siyasi müstəviyyə daşıya biləcəklər. Nəticəsi nə oldu? Ermənistan özü bu prosesi başlanan taktiki olaraq Azərbaycan ərazilərini işğal etsə də böyük bir strategiyada tənəzzülə uğradılar. Geostrateji, geoiqtisadi və digər məzmunlarda Ermənistan özü təcrid vəziyyətinə düşmüş bir ölkədir və erməni lobbisi onu çox gözəl başa düşür. Təəssüflər olsun ki, erməni lobbisi Amerika Birləşmiş Ştatlarına, Fransada və dünyanın başqa ölkələrində və bəlli bir dairələrində təsiri altında olan erməni lobbi dairələri öz rahatlıqları fonunda Ermənistanı qonşu dövlətlərlə ədavətə, düşmənçiliyə doğru sövq edirlər və bizə çox təəssüf edir ki, onlar konstruktiv rol oynamaq əvəzinə tamamilə destruktiv rol oynayırlar və nəticə itibarilə erməni xalqı bundan əziyyət çəkir. Yəni obyektiv faktlar da göz qarşısında. Təbii, təbii, təbii. Üçüncü format olaraq Qarabağ separatçılarına münasibəti göstərmək istəyirəm. Məsələn, Baku Zayakyanın son Birləşmiş Ştatlara səfərinin üzərindən dayanmaq istəyirəm. Və çox maraqlısıdır, əslində heç təəccüblü deyil, yəni bunu dəfələrlə biz şahid olmuşuq. Bu kimi hallar Rusiya-Azərbaycan münasibətlərinin istiləşməsi fonunda daha tez-tez qabırır. Bu, sizcə burada hansısa bir paralelliyi axtarmaq olarmı? Təəssüflər olsun ki, yəni Azərbaycan işğal olunmuş ərazilərində yaradılmış qondarma rejimin rəhbəri kimi özünü təqdim edən Baku Sakyan adlı şəxsin Amerika Birləşmiş Ştatlarının ərazisinə, yəni son günlərdə baş verən hadisələrdən biridir, ərazisinə daxil olmasına imkan və icazə verilmişdir. Yəni təbii ki, bu təcrübə də bunu göstərir ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsindən istifadə edərək kimlərsə Azərbaycana təzyiq göstərmək kimi fikirləri və yaxud da mülahizələri ola bilər. Amma bunun da heç bir əsası yoxdur və bunu bu kimi məqsədləri güdən
tərəflər də öz məqsədlərinə heç zaman nail ola bilməyəcəklər. Yəni Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində dövlətimizin başçı tərəfindən Azərbaycanın strateji mövqeyi aydın və birmənalı şəkildə müəyyən olunmuşdur. Azərbaycanın ərazisində ikinci bir erməni dövlətinin yaranmasına heç zaman imkan verilməyəcəkdir. Azərbaycan ərazi bütövlüyü və suverenliyi təmin olunacaqdır və Azərbaycan bu strategiya və bu məzmun əsasında öz davamlı fəaliyyətini bundan sonra da aparacaqdır. Amma Baku sakinin gəldiyinə isə təbii ki, onun ora getməsi Amerika Birləşmiş mahiyyətcə heç nəyi dəyişmir. Mahiyyət ondan ibarət ki, Azərbaycan ərazi bütövlüyünü bütün beynəlxalq ictimaiyyət dəstəkləyir və tanıyır. Amma narahat edən məsələ burada prinsiplərdəndir. Prinsiplər ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatları da ATƏT-in Minsk qrupunun həmsədr ölkəsi olaraq, BMT Təhlükəsizlik Şurasının daimi üzvü olaraq digər həmsədr ölkələrlə birlikdə beynəlxalq sülh və təhlükəsizliyi qorumağa məsuldur. O cümlədən də ATƏT-in Minsk qrupunun həmsədr ölkəsi olaraq tamamilə bitərəf bir qərəzsiz bir siyasət yürütməlidir. Həmçinin təməl prinsiplər də ondan ibarətdir ki, güc tətbiq edərək dövlətlərin beynəlxalq səviyyədə ərazilərinin dəyişdirilməsi cəhdləri qəbul edilməzdir. İşğal və təcavüz halları qəbul edilməzdir. Bu BMT nizamnaməsi əsasında cinayət kimi qəbul edilən hallardır. Və bütün bunların fonunda Azərbaycana qarşı Ermənistan tərəfindən törədilən işğal və təcavüz qanlı etnik təmizləmə nəticəsində yaradılmış qondarma rejimin nümayəndəsinin Amerika Birləşmiş Ştatlarının ərazisinə daxil olmasına imkan verilməsi bu digər bir məzmunda aqressiv separatizmin və bu kimi neqativ hallar fonunda ərsəyə gəlmiş qondarma rejimin təşviq və tətəbbürünə xidmət etməkdədir. Və həmçində Azərbaycan ərazi bütövlüyünə qarşı müəyyən bir qərəzi münasibət kimi qiymətləndirilir. Əgər belə deyək, açıq bunu da deməliyik ki, Azərbaycan vətəndaşları, hətta bəzən diplomatlarımız belə Amerika Birləşmiş Ştatlarına viza almaqda çətinlik çəkirlər. Amerika Birləşmiş Ştatlarına anketi dolduranda bir dənə mexaniki bir səhvin baş verməsi halında vizadan etiraz götürə bilər. Baku sakinə baxaq. Baku sakin, əgər biz viza qaydaları məsələ sırf texniki müstəvidə yanaşsaq, Baku sakin Azərbaycanın Xankəndi şəhərinin sakinidir. Və Azərbaycan vətəndaşları üçün, Azərbaycan ərazisində olan sakinlər üçün vizanın verilməsi məsuliyyəti Amerika Birləşmiş Ştatlarının Bakıdakı səfirliyindədir. Bəli. Məsələn, Azərbaycan vətəndaşı Gürcüstanda gedib Amerika səfirliyinə viza üçün müraciət etsə, onu avtomatik olaraq Bakıya yönləndirəcəklər. Və Baku sakinin qeydiyyat yeri, yaşama yerini bildiyi halda və Baku sakin Ermənistanın diplomatik pasportu ilə, hansı əsasda Ermənistan buna verir, bu da ikinci bir sualdır, öz şəxsiyyəti haqqında yanlış məlumatlar təqdim edərək Amerika Birləşmiş Ştatlarının Yerevandakı səfirliyinə viza alması, bu Amerika Birləşmiş Ştatlarının özünün müəyyən etdiyi viza qaydaları və tələblərinin kobud şəkildə pozulmasıdır. Yenə məsələ bir tərəfdən prinsiplər nöqteyi nəzərindən yanaşdıqda bu pozulmadır, qanun pozuntusudur. Digər bir tərəfdən isə Amerika Birləşmiş Ştatlarının özünün elə qanunverici nöqteyi nəzərindən məsələyə yanaşdıqda isə burada yenə də pozulma halları vardır. Ona görə də digər bir tərəfdən biz yanaşdıq. Postsovet məkanında digər münaqişə məsələləri var. Orada yəni Abxaziya, Osetiya, Bakuların separatçıları eyni qaydada, eyni sakitliklə, rahatçılıqla daha doğrusu o sərhədi keçə bilərmi? O vizanı ala bilərmi? Bu yaxınlarda Gürcüstanın yəni ərazisində yaradılmış bir rejimlərdən biri olan Abxaziyanın rəhbəri Amerika Birləşmiş Ştatlarına getmək istəyirdi. Ona viza üçün etiraz təqdim olundu. Həmçinin bu kimi rejimlərə münasibətdə Amerika Birləşmiş Ştatları tərəfindən sanksiyalar tətbiq olunur. Yəni onlara sanksiyalar tətbiq olunduğu halda Dağlıq Qarabağda yaradılmış və Amerika Birləşmiş Ştatları özü də çox gözəl bilir ki, bu qanlı etnik təmizləmə, işğal və təcavüz nəticəsində yaradılmış bir rejimdir. Onun nümayəndəsinin Amerika Birləşmiş Ştatlarının ərazisinə daxil olması çox ciddi suallar doğurur və biz bunu kiriş standartlarının bariz bir nümunəsi kimi qiymətləndiririk. Hikmət müəllim, çox məntiqi bir sual yarandı. Belə olan təqdirdə mən xatırlayıram Lapşinin Belarusda saxlanılıb Azərbaycandan təhvil verilməsi, Azərbaycan sərhədlərini qanunsuz olaraq keçmişdi, Azərbaycan dövlətlərarası axtarışa verdi həmin adamı və Belarus da saxlanıldı, Azərbaycana təhvil verildi. Uyğun addımı Sakiyanla bağlatmaq olmaz. Yəni, ümumiyyətlə, nəzərə almaq lazımdır ki, istər Ermənistan vətəndaşları olsun, istərsə də Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yaşayan erməni əsilli şəxslər olsun, onların bir qisminə münasibətdə Azərbaycana qarşı müharibə cinayətləri, insanlıq əleyhinə cinayət və soyqırım əməllərinin törədilməsinə və digər bu qəbildən olan cinayətlərin törədilməsinə görə hərbi prokurorluq tərəfindən cinayət işləri açılmışdır. Burada təqribən biz 200-dən artıq insan barəsində belə bu qəbildən olan əməliyyat sintaq tədbirləri görülməkdədir. Həmçinin də iki tərəfli və çox tərəfli əsasda beynəlxalq kanallar vasitəsilə də belə bir müraciətlər göndərilmişdir və müəyyən istintaq hərəkətləri davam etdirilir. Yəni Azərbaycan da yanaşması ondan ibarətdir ki, hal-hazırda əsas diqqət, əsas məzmun ondan ibarət olmalıdır ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində Amerika Birləşmiş Ştatları da həmsədr ölkəsi olaraq öz üzərinə düşən öhdəliklərindən çıxış edərək daha ciddi və təsirli addımlar atmalıdır. Və bu ciddi və təsirli addımlar da qondarma rejimin təşviq olunmasıdır.
olunması hesabına başa gəlməməlidir. Və Amerika Birləşmiş Ştatları, özümrədən biz Fransa barəsində bunu da qeyd edə bilərik. Məsələn, Fransanın regionları Azərbaycanın işğal olmuş ərazilərinə yaradılmış qondarma rejimlə müəyyən bir qardaşlıq sənədləri imzalayırlar, qəbul edirlər və s. Yəni mahiyyət itibarilə yenə deyirəm, bu heç nəyi dəyişməyəcəkdir. Azərbaycanın qəti bir prinsipal mövqeyi var. Bütün ictimai, beynəlxalq ictimaiyyətdə Azərbaycan ərazi bütövlüyünü dəstəkləyir və dəstəkləməlidir də. Nəyə görə? Çünki bəlli bir prinsiplər var və beynəlxalq münasibətlərdə də qanun ali prinsipi var. Amma Fransanın özünün Daxili İşlər Nazirinin və Xarici İşlər Nazirinin qəbul etdiyi mərkəzi bir təlimat var. O təlimat da 2015-ci ildə qəbul olunaraq bütün yerli prefekturalara göndərilmişdir və orada da qeyd olunur ki, ölkənin xarici siyasətini müəyyən edən mərkəzi hakimiyyət var. Yerli orqanlar səviyyəsində bu kimi addımların atılması qeyri-qanuni hesab olunur. Amma yenə də bunun fonunda biz görürük ki, erməni lobbisi, onu dəstəkləyən müəyyən dairələr bu kimi tamamilə destruktiv və təxribatçı xarakter daşıyan bu kimi addımlara, yəni əl atmaları özünü göstərir. Hikmət müəllim, yəni mövcud vəziyyətlə bağlı Azərbaycanın xarici siyasət idarəsi Birləşmiş Ştatların səfirinə nota təqdim elədi. Bu notaya reaksiya hansı səviyyədə oldu? Amerika Birləşmiş Ştatlarının Bakıdakı səfirliyi tərəfindən açıqlama verildi. Yəni onlar mövqelərini bir daha ifadə etdilər. Yəni ATT Minsk qrupunun həm sədri kimi Amerika Birləşmiş Ştatları Helsinki yekun aktı əsasında münaqişənin həll edilməsi istiqamətində səylərini davam etdirir. Həmçinin bir daha qeyd edildi ki, onlar Dağlıq Qarabağı tanımırlar və s. və ilaxır. Yəni təbii ki, bu ümumi qəbul olmuş mövqe də ABŞ tərəfindən bu kimi mövqelər də dəfələrlə ifadə olunmuşdur, amma Azərbaycan tərəfi öz mövqeyini bir daha bildirmişdi. Yəni Baku sakin Amerika Birləşmiş Ştatlarının ərazisinə daxil olmasını Azərbaycan Respublikası tərəfindən belə bir ciddi şübhələr və əsaslar yaratmışdır ki, Amerika Birləşmiş Ştatlarının münaqişədə bir mövqeyinin dəyişməsi kimi qiymətləndirilə biləcək məqamlar vardır. Yəni, amma Amerika Birləşmiş Ştatları da bu formada bir cavab verdi. Amma Azərbaycan Respublikası da öz münasibətlərində, Amerika Birləşmiş Ştatları ilə olan münasibətlərində, yəni qarşılıq prinsipindən çıxış edəcəkdir. Amma onu da nəzərə almaq lazımdır ki, Amerika Birləşmiş Ştatlarının hər bir ölkədə ictimai rəy və xüsusən də xalq tərəfindən Amerika Birləşmiş Ştatlarına münasibətdə o ictimai diplomatiya dəyərlərinə çox böyük mühəmmiyyət verirlər. Amma bunu açıq və obyektiv demək lazımdır. Yəqin ki, onlar özləri sosial şəbəkələri, Azərbaycan mediasının monitoringini davamlı sürətdə aparırlar. Onlar özləri görürlər ki, bununla Amerika Birləşmiş Ştatlarının imicinə ictimai rəydə çox böyük zərbə vurmuş oldular. Çox böyük zərbə vurmuş oldular. Müxtəlif səviyyələrdə bu ictimai təpkini göstərdilər. Və o təzyiq formatlarından, formalarından biri də Azərbaycandan kənarda yaşayan azərbaycanlılardan istifadə edərək Azərbaycan hökumətinə, dövlətinə qarşı qarayaxma kampaniyasından danışmaq istəyirəm. Bu sahədə Azərbaycanın xarici siyasət idarəsi olaraq konkret hansı addımlar, işlər görülür? Bildiyiniz kimi, ölkəmizdə qarşıdan prezident seçkiləri gəlir. Yəni, hər bir halda olduğu kimi bu dəfə də Azərbaycan Respublikasında azad, demokratik, ədalətli bir seçkilər keçiriləcəkdir. İnstitusional səviyyədə bütün lazım hazırlıq işləri görülür və Azərbaycan xalqı da buna hazırdır. Öz qəti siyasi iradəsini bir daha ifadə edəcəkdir azad, demokratik bir şəkildə. Yəni, Azərbaycanda ümumiyyətlə xalqla iqtidar birliyi və xalqın dövlətimizin həyata keçirdiyi siyasətin dəstəklənməsi də göz qarşısındadır. Çünki bu siyasətin kökündə ilk növbədə Azərbaycan vətəndaşı durur və milli maraqlarımız durur. Və bundan görən və buna görə də Azərbaycana qarşı bəzi dezinformativ və təxribatçı əməllər həyata keçirmək istəyən dairələr bu məqsədlə bəzi bədxah qüvvələrə müraciət etməyə cəhd göstərirlər. Bu bədxah qüvvələrin də bir neçəsi belə deyək, müxtəlif adlarla Azərbaycandan xaricə qaçmışlar və onlar müxtəlif adlarla, müxtəlif vasitələrlə də həmin ölkələrdə yaşayırlar. Onlar tərəfindən birisi marginal qruplaşmalardır və onlar tərəfindən sosial şəbəkələrdə və yaxud da müxtəlif zəminlərdə verilən və səsləndirilən fikirlər onların özlərinin isə cılızlığını, savadsızlığını göstərir. Yəni, bu insanlar ancaq və ancaq belə deyək, bir təhqir elementlərindən başqa bir argumentləri, dəlilləri və təbii savadları belə yoxdur ki, normal bir məntiqlə çıxış etsinlər. Və bir də bir məqamı deyim. Məsələn, bax, son günlərin baş vermiş hadisəsidir. Baku sakin Amerika Birləşmiş Ştatlarına səfər etdi. Bütün Amerika Birləşmiş Ştatlarındakı olan erməni lobbi dairələri diasporlarla səfərbər olmuşdular. Və onun konqresdə bir yer də kirayə etmişlər və orada onun görüşü keçirilirdi. Eyni vaxtda Baku sakin Amerika Konqresində Amerika lobbisi ilə birlikdə Azərbaycana qarşı və orada Amerikan pərəst, erməni pərəst bir sıra Amerikan konqresmenləri ilə orada tədbir keçirəndə
bəzi bədxah qüvvələr Azərbaycan Respublikasının səfirliyi qarşısında belə bir aksiya keçirirdilər. Həmin insanlara sual vermək olar. Nəyə görə ilk növbədə siz o Bako Saykanı Azərbaycan ərazi bütövü 1 milyondan artıq Azərbaycanlı məşğul və məcbur köçkün və qaçqından siz tanımalı idiniz? Və ona görə də etiraz səsinizi ilk növbədə orada bildirməli idiniz. Azərbaycan konstruktiv şəkildə hər bir məsələnin müzakirə edilməsinə hazırdır. Və digər bir nümunəni göstərə bilərəm. Xocalı hadisələri, Xocalı soyqırımı günlərində Avropa parlamentində ermənilər tərəfindən dalbadal, çünki Xocalıdan diqqəti yayındırmaq üçün tədbirlər keçirilirdi. Məhz o tədbirlərin keçirildiyi günü yenə də Brüsseldə anti-Azərbaycan qüvvə yedirən, belə deyək, sapı özümüzdən olan baltalar orada bir tədbir keçirirdilər ki, nədir diqqəti erməni tədbirindən yayındırmaq üçün. Yenə deyirəm, bunlar marginal, kiçik qruplaşmalardırlar. Onların savadları, təqdim etdikləri bu, belə deyək, onların argument adlandırmaq olmaz. Onların təqdim etdiyi fikirlər də göz qarşısındadır. Amma bizi, bu narahat deməqəm deyil, amma bunlar obyektiv olaraq göz qarşısında olan faktlardır. Həmin ölkələrin hüquq mühafizə orqanları, həmin ölkələrin siyasi dairələri buna göz yumurlar. Təbii, təbii. Yəni, əgər həmin ölkələrin özlərinin də qanunvericiliklərində, belə deyək, insanlara qarşı təhqirdən və yaxud da digər bu kimi adekvat adımların atıldığı təqdirdə müəyyən bir zəruri tədbirlərin görülməsi nəzərə tutulduğu halda bunlara rəvac verirlər. Burada ikinci bir xətt də vardır. İkinci bir xətt ondan ibarətdir ki, bu insanlar həmin ölkələrdə öz sığınacaq statuslarını daimləşdirmək üçün belə deyər, daha da belə agresiv adımlara əl atırlar. Təminatlarıdır da. Təminatlarıdır, bəli. Görürsünüz, mən bu cür fəaliyyət aparıram, ona görə də mənim sizin ölkənizdə qalmağa və sizin tərəfinizdən həyata keçirilən siyasətə qulluq etməyə tam şəkildə hazıram. Yəni, Azərbaycan dövlətinin, Azərbaycan xalqının mövqeyi bəllidir. Azərbaycan Respublikasında azad, demokratik bir mühit vardır. Media azadlığı tam şəkildə təmin olunmuşdur. Və Azərbaycan tərəfi də hər bir məsələni konstruktiv şəkildə müzakirə etməyə hazırdır. Və qarşıdan gələn seçkilərə gəldikdə isə institusional səviyyədə bütün hazırlıqlar görülür. O cümlədən bizim diplomatik nümayəndəliklərimizə də xaricdə yaşayan həmvətənlərimizin, Azərbaycan vətəndaşlarının azad, sərbəst, demokratik şəkildə seçkilərdə iştirak etməsi üçün səfirliklərimizdə lazımi tədbirlər görülür. Mərkəz Seçki Komissiyası ilə əlaqələndirilmiş şəkildə zəruri işlər aparılır. 32 ölkədə 41 seçki məntəqəsi də yaradılacaqdır. Yəni, ümumiyyətlə, Azərbaycan diasporası xaricdə formalaşması prosesi də gedir. Diasporamızda vətənini sevən, Azərbaycanın maraqlarını hər an qorumağa hazır olan vətənpərvərlərimiz vardır. Elə bax, son hadisələri qeyd edim. Bako Saykan Ameş Kongresində çıxış edən zaman o Azərbaycan dəyərlərini, Azərbaycanı, xalqımızı, dövlətimizi sevən vətəndaşlarımız da var idi. Onlar dərhal ABŞ Kongresinin qarşısına getdilər, öz etiraz səslərini uzatdılar. Bəli, mən bunun üzərinə qayıtmaq istəyirdim. Bax, belə həm vətənlərimiz var, biz onlarla fəxr edirik. İstifadə eləmək lazımdır. Adekvat olaraq aksiyalar biz də təşkil eləməliyik. Həmin ölkələrin səfirlikləri qarşısında biz də həm onlardan da yüksək səviyyədə etirazlarımızı bildirməliyik. Bu işdə koordinasiya necədir diaspora ilə? Yəni burada diaspora komitəsi ilə ümumiyyətlə xaricdə olan vətəndaşlarımızla əlaqələndirilmiş şəkildə iş aparılır. Hətta sevindirici bir haldır ki, artıq Azərbaycan diasporasında da xaricdə olan həmvətənlərimiz də artıq fərdi təşəbbüskarlıq elementləri də çox inkişaf etməkdədir. Yəni onlar belə deyək, Azərbaycanın milli marağı kəsb edən məsələlərdə artıq xüsusi bir təlimat və ya da hər hansı bir əlaqələndirmə gözləmədən özləri öz səslərini ucaldırlar. Bu, qeyd etdiyimiz kimi, son hadisələr də bir daha bunu özünü bürüzə verdi. Məsələn, Avropa parlamentində ermənilər tərəfindən, erməni lobbi dairələri tərəfindən Azərbaycana qarşı tədbir təşkil edilən zaman azərbaycanlı gənclər həmin tədbirdə gedib ermənilərin ifşa etdilər. Orada səslərini ucaltdılar. Hətta o hala gəldi ki, qatı anti-Azərbaycan siyasət yürüdən Frank Engel, Avropa parlamentinin üzvüdür. O, Xocalı faciəsində də ölmüş insanlara münasibətdə də onların da xatirəsini yad etmək məcburiyyətində qaldı. Yəni, belə deyək, çoxluq bundan ibarətdir. Azərbaycan diasporasının, yəni vətəni sevən Azərbaycan diasporası var, bir gün formalaşmaqdadır. Sadəcə olaraq müəyyən marginal qruplaşmalar da vardır ki, onların da xisləti, mahiyyəti bəllidir. Siz danışırsınız, bax, ki, görülən işlərdən, vətənpərvərlərin gördüyü işlərdən. Amma hikmət müəllim, gəlin etiraf eləyək ki, bu ictimailəşmir Azərbaycan ictimaiyyətinə bəlli deyil. Bunu niyə biz ictimailəşdirmirik ki? Bizim də belə vətənpərvər oğullarımız var. Onlardan fərqli olaraq Azərbaycanın reallığına daha gözəl çatdırırlar. O plakat, könüllər biz bilirik ki, var ki, gedib o plakatları Bəli. Sökürlər, onun yerinə daha Azərbaycan reallıqlarını göstərən plakatlar vururlar. Amma bu ictimailəşmir. Azərbaycan ictimaiyyətinin bundan xəbəri yoxdur. Niyə sizcə?
Gəlin burada birgə, media ilə dövlət strukturları, o cümlədən də diasporamız yəqin ki, birgə biz iş aparmalıyıq ki, Azərbaycan ictimaiyyəti də bu hallarla daha yaxşı məlumatlanmış olsun. Ola bilər, yəni ki, bilavasitə bu məsələdə olan vəziyyət barədə ola bilsin, məndə tam yektir bir məlumat yoxdur. Amma sosial şəbəkələr vasitəsilə, bugünləri sosial şəbəkələrində imkanlarımızı qeyd etməliyik. Vətəndaşlarımız, yəni özlərinin həyata keçirdiyi bu kimi pozitiv əməllər barədə sosial şəbəkələrdə müəyyən bölüşmələr aparırlar. Amma təbii ki, media ilə əl-ələ verərək, birgə işləyərək bu kimi məsələləri də geniş bir ictimaiyyətə çatdırmalıyıq və təqdim etməliyik. Yəni, o bədxahlara gəldikdə isə onlara sual vermək olardı ki, birincisi, onlar ümumiyyətlə danışanda hansı bir formada danışırlar, bəzilərinə mən özüm də elə sosial şəbəkələrdə baxmışam. Yəni, onların belə deyək, savadsızlıqları və yaxud da hər hansı bir fikri təqdim etmək iqtidarında olmalıqları da göz qarşısında özünü bir üzə verir. Yəni, bu insanlara elə sualımız bundan ibarətdir. Nə baxsa Xocalı faciəsi günü və yaxud da Azərbaycan üçün əlamətlər bir hadisələrdə nə baxsa bir plakat hazırlayıb, onunla Ermənistanın həmin ölkədəki səfirliyi qarşısına getmisinizmi? Və yaxud da elə fəaliyyət göstərdiyiniz ölkənin parlamentində anti-Azərbaycan siyasət yürüdən, Xocalıda həlak olmuş insanların o qanına biganə olan, onların obyektiv həqiqətlər inkar edən siyasətçilər var. Onlara qarşı heç bir etiraz səsini uzatmışsınızmı? Heç vaxt. Yəni, bəs indi nə baş verdi? Yəni, təəssüflər olsun ki, belələr də var. Hikmət bəlim, bir şey də maraqlıdır mənim üçün. Deməli, Almaniyada daxil olmaqla Azərbaycana qarşı olan kampaniyalar aparan, o ölkələrdən deportasiya olunan azərbaycanlıların arasında məhz o agressiv şəxslərin heç birinin adı olmur. Onlar olmur. Niyə sizcə? Bilirsiniz, belə bir ifadə var. Məlumdur ki, onların işinə xidmət edir, amma yəni, bu statistika çox qəribə görünür. Çox qəribədir. Yəni ki, çox qəribə bir statistikadır. Belə bir ifadə var, deyir, Roma papasından daha katolik olmaq. Yəni, o insanlar, belə deyək, əslində Roma papasından daha katolik olmağa cəhd göstərirlər və həmin ölkələrdə də ona görə də, belə deyək, əldən ayaqdan gedərək bu kimi kampaniyalara qoşulurlar ki, sanki öz vacibliklərini və özlərin hansı məqsədlər üçün xidmət edə biləcəklərini sübut etmək üçün. Yenə də qeyd etmək lazımdır ki, bunlar marginal bir qruplaşmalardır, belə deyək, fərdi bir öz fəaliyyətdir və kimlərinsə xoşuna gəlmək üçün bunları edirlər. Amma Azərbaycan dövlətinin, Azərbaycan xalqının, o cümlədən də xaricdə fəaliyyət göstərən, yaşayan, vətənpərvər diasporamız da var və amalımız bəllidir və Azərbaycanın müstəqilliyinin daha da möhkəmləndirilməsi, Azərbaycanın beynəlxalq aləmdə nüfuzunu daha da gücləndirilməsi, Ermənistan Azərbaycana qarşı təcavüzünün nəticələrinin aradan qaldırılması və strateji məzmunda Azərbaycan Respublikasının daha da inkişaf etdirilməsi qarşımıza qoyulan bir hədəflərimizdir. Təbii ki. Prezident köməkçisi Ələsanov bu yaxınlarda açıqlama verdi ki, həmin ölkələrin səfirlərinə baş verən hadisələrdən bağlı xəbərdarlıq olunub. Yəqin ki, bu Xarici İşlər Nazirliyi səviyyəsində olunmalıdır. Hansı xəbərdar olundu və hansı ölkənin səfirliklərini? Yəni, burada bir neçə ölkədən söhbət gedir təbii ki, yəni diplomatik nümayəndəliklərimiz tərəfindən də həmin ölkələrdə bu kimi fəaliyyətlərlə əlaqədar olaraq həmin ölkələrin Xarici İşlər Nazirliklərinə Azərbaycanın mövqeyi çatdırılmışdır. Yenə qeyd etdiyimiz kimi, Azərbaycan hər bir konstruktiv məsələdə, müstəvidə hər məsələni müzakirə etməyə hazırdır. Amma bu kimi destruktiv, yəni Azərbaycan dövlətinin atributlarına qarşı təhqiramiz fəaliyyətlər amma qəbul edilməzdir. Hər bir ölkənin də qanunvericiliyində bu kimi əməllərin qarşısına alınması üçün xüsusi müddəalar nəzərdə tutulmuşdur. Həmin ölkələrə də mövqeyimiz çatdırılmışdır. İstər bu Almaniya Federativ Respublikası olsun, Hollandiya olsun və digər Avropa ölkələrində də bu məsələlər diplomatik nümayəndələrimiz tərəfindən həmin ölkələrin xinlərinə çatdırılmış, təqdim edilmişdir. Hikmət bəy, bu günləri Çanakkale Zəfərinin 103-cü il dönümü qeyd olunur Türkiyədə və çox maraqlı bir üst-üstə düşmə bir məqam yarandı. Eyni anda da, eyni gündə də Afrinə Türkiyə bayrağı sancılırdı və bu biraz da rəmzi mənada şirməcə, Çanakkale şəhidlərinin ruhuna bu bayraq, bu zəfər bir hədiyyə oldu. Türkiyənin mövqeyinin beynəlxalq səviyyədə güclənməsinin Qarabağ məsələsi ilə bağlı hansı bir təsir olmağı ilə bağlı istəyirdim siz düşüncələrinizi, fikirlərinizi bölüşəsiniz bizdə. Ümumiyyətlə, Ulu Öndər Heydər Əliyev tərəfindən qeyd edildiyi kimi bir millət, iki dövlət Türkiyə-Azərbaycan münasibətlərini strateji müstəvidə məhz xarakterizə edir. Yəni, Türkiyənin sevinci də kədəri də Azərbaycanın sevinci kədəridir və Azərbaycanın da sevinci kədəri Türkiyənin sevinci kədəridir. Çanakkale savaşını qeyd etdiniz. Çanakkale savaşında hələ o zaman azərbaycanlılar da Türkiyə qardaşları ilə birlikdə bu savaşda iştirak etmişlər və onlar da şəhid olmuşlar və onların xatirəsi də həmişə Çanakkale savaşlarında xatirəsi anılan zaman qeyd olunur. Və bu bir də onu göstərir ki, hələ indi yox, o zamanlarda da Azərbaycan və Türkiyə bir-biri ilə Çin-Çinə olaraq bu kimi savaşlarda birgə çıxış etmişdir.
Və Türkiyənin regionda mövqeyinin güclənməsini Azərbaycan da həmişə yüksək qiymətləndirir. Azərbaycan və Türkiyə əməkdaşlığı, strateji dostluğu regionda sülhün və təhlükəsizliyin təminatçısıdır. Həmçinin bu dostluq, bu strateji tərəfdaşlıq və müttəfiqlik bu region hüdudlarından kənarda da sülhün, sabitliyin, əminamanlığın inkişaf edilməsinə öz töhfəsini verir və bu real hər bir regionda olan xalqların da mənfəətinə, maraqlarına xidmət edəcək bir formada yeni bir layihələrlə özünü təzahür etdirir. Və son layihələrimiz də TANAP-TAP layihələri, Bakı-Tbilisi-Qars layihəsi və s. kimi də bunların bariz nümunəsidir. Ona görə də yəni, bu Türkiyənin inkişafı da hər zaman qardaş Azərbaycanı da sevindirir. Təbii. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Ətraflı izahatınız üçün. Çox sağ olun. Minnətdaram. Bir daha xatırladım ki, Real Vaxtın bugünkü qonağı Azərbaycanın Xarici Siyasət İdarəsinin Mətbuat Xidmətinin rəhbəri Hikmət Acıyev idi. Görüşərik. Sağlıq olsun.